Əlilliyin təyin edilməsi ilə bağlı yeni meyarlara keçid əlilliyə çıxmaq istəyən şəxslərin bu hüquqdan istifadə etməsinə əl çatanlığı yaxşılaşdıracaq. Oxu24.com bildirir ki, bunun trendə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna edilən dəyişikliyi şərh edərkən deyib. Quliyev bildirib ki, indiyə qədər meyarlar olduqca məhdud sayda klinik və patoloji halları özündə əks etdirdiyinə görə xəstə olan insanların çoxu bu hüquqlarını reallaşdıra bilmirdi. Ancaq əlilliyi müəyyən olunmasında faiz dərəcəsinə keçməklə daha geniş spektrdə əlilliyi müəyyən etmək mümkün olacaq. Yeni qaydalarla 800-ə yaxın meyar tətbiq olunacaq. İndi əlillik vəziyyətində olan, lakin qrup ala bilməyən vətəndaşlarımız bu meyarlar tətbiq olunandan sonra əlillik ala biləcəklər. İndiki qaydalara əsasən, əlillik 150-160 xəstəlik üzrə müəyyən edilir. Lakin yeni qaydalarda bu xəstəliklərin sayı 800-ə qədər artırılır. Yəni, artıq 150-160 yox, 800-ə yaxın xəstəlik üzrə əlillik faizi almaq mümkün olacaq. Elə xəstəliklər var ki, hazırda onlara əlillik düşmür, amma yeni meyarlarda həmin xəstəliyi olan insanlara da əlillik düşəcək.